Selam aziz müəllimlər, tələbələr, şagirdlər, kanalımda videolardan yararlanan herkesi salamlayıram. Bugün daha bir mövzuyla karşınızdayım, inversiya mövzusuyla. İnversiya mövzusu sertifikasiya imtahanına hazırlaşan ve MİQ imtahanına hazırlaşan müəllimlər için olduqca vacibdir. Nəzər yetirsək, ötən illərin imtahanlarına, həmin imtahanlarda inversiya aid sualların olduğunu yəqin ki bilirsiniz, hardansa eşitmisiniz və yaxud özünüz iştirak eləmişsiniz. İnversiya nədir? İnversiya cümlələrdə söz sırasının yerinin dəyişməsidir. Söz sırası deyərkən, yəni ingilis dilində ümumiyyətlə nəqli cümlə necədir? Azərbaycanda məsələn xəbər cümlənin sonundadırsa, ingilis dilində nəqli cümlədə mübtəda xəbər ardıcıllığı olur. Bunu biz swap şeklinde yadımızda saxlayırıq. Yəni subject, verb, object, place, time. Verb fail, yəni xəbər predicate deyə bilərdik. Sadəcə olaraq swap dediyimizə görə elə mən burada verb-ün yerinə yanına xəbər yazmışam, amma qrammatikada fail, yəni xəbər anlayışı əslində predicate-dir. Predicative var, bir də predicate var. Deməli, biz hal-hazırda inversiyada nəyi görəcəyik? İnversiyada onu görəcəyik ki, cümlənin xəbəri ya özü tam olaraq, ya da ki, xəbərin qalığı, yəni köməkçi feil və yaxud da modal feil mübtədanın önünə keçəcək və mübtədanın önünə keçmək, mübtədadan əvvəldə yazıldığı hal olacaq inversiya. Lakin belə bir məsələ var ki, mübtədanın önünə əsas feil də keçə bilər. Mübtədanın önünə köməkçi feil də keçə bilər. Bu baxımdan inversiyanı iki yerə böləcəyik. Cümlənin önünə cümlənin əsas feili keçərsə ona full inversion deyirlər. Yəni tam inversiya, yəni bütün feilin hamısı mübtədanın önünə keçir. Cümlənin önünə sadəcə cümlənin köməkçi feili keçərsə, cümlənin önünə deyirəm, yəni mübtədanın önünə sadəcə köməkçi feil keçərsə ona partial inversion deyəcəyik, yəni qismən inversiya. Gəlin indi bir-bir izahatlara baxaq, görək nələri bilməliyik, nələr vurğulanır burada. Deməli, mübtədanın önünə cümlənin əsas feili keçərək inversiya. Bu cür inversiya full inversiya adlanır. Bəli, bunu dedim sizə. Məsələn, bir cümləyə baxaq. Jane stood at the window. Jane pəncərənin qarşısında dayanır. Mən əgər at the window zərfini cümlənin əvvəlində yazmaq istəsəm, burada bu şəkildə bir inversiya eləyə bilərəm. Yəni, bu məcburi deyil. Yəni, bu şəkildə də mümkündür. Birinci dediyim kimi, inversiyalı şəkildə də mümkündür. İnversiya edərkən cümlə bədii olur. Yəni, inversiyaya aid misallar adətən bədii kitablardan seçilən misallardır. Bədiiliyi qorumaq üçün daha belə deyək də ədəbiyyat cəhətdən belə deyək üslubunu daha da vurğulamaq üçün yaradırıq inversiya ilə cümlələrimizi. Burada at the window stood Jane. Yəni burada artıq biraz necə deyim bədiilik yaradırıq. Təbii ki, Jane stood at the window-da deyə bilərik. Bir problemimiz yoxdur. İkinci cümləyə baxaq. Cümlədə yer və yaxud da zaman bildirən zərfliyin cümlənin önünə keçməsi. Yəni, bunu da qeyd eləyək ki, bu cür inversiya, yəni eləyərsək, bu həqiqətən də tamamilə rəsmi və bədiidir. Heç bir problemimiz yoxdur. Məsələn, beneath our feet was the golden sand of the desert. Yəni, aslında bunun digər versiyası, yəni inversiyadan kənar olan versiyası necə idi? The golden sand of the desert was beneath our feet. Tərcümə eləyək Azərbaycan dilinə. Deyir ki, səhranın qızılı qumu bizim ayaqlarımızın altında idi. On the table was all the money he had lost. Onun itirdiği bütün pul stolun üstünde idi. Baxın, burada was'un əvvələ keçməyi. Bu olur artıq full inversion. Sonra, round the corner came the kings. Burada artıq round the corner yer zərfi yazdığıma görə kings, özür istəyirəm, kings deyil, knights'dır. Aha, knights came de deyə bilərəm. O came knights de deyə bilərəm yəni.
Bu nəqli cümləyə çevirəndə olacaq ki, yəni inversiyasız cümləyə The knight came round the corner. Amma bu şəkildə də inversiya eləyə bilərəm. Bir problemimiz yoxdur. İkinci punkta baxaq. İkinci punkta nə vurğulamışıq? So, thus, now, then. Əgər cümlənin mübtədası isimlə ifadə olunubsa, o zaman bu zərflər cümlənin əvvəlində və fe'l isə mübtədadan önə keçəcək. Məsələn, so were the day away. Thus spoke Mr. Pickwick. Then came the girl. Now was the moment to stay at home. Yəni bu şəkildə so, thus, then və now ilə başlayan cümlələrdə əgər yenə də cümlə mübtədası isimlə ifadə olunubsa, nə ilə ifadə oluna bilər cümlə mübtədası? Şəxs əvəzlikləri ilə. O halda biz inversiya eləyə bilmirik, lakin isimlə ifadə olunduğu halda inversiya edə biləcəyik bu şəkildə. Sonra danışıq dilində əgər, ümumiyyətlə biz bilirik ki, cümlədə feildən sonra gələn up, in, was, onlar postpositionlardır və bu postpositionları feilin önünə keçirdə bilərik. Feilin önünə keçirdəriksə, həmin postpositionları inversiya baş verir. In rushed the girl, up went the servant. Yenə bayaq dediyim məsələ, əgər bu inversiya o halda mümkündür ki, yenə də cümlənin mübtədası isimlə ifadə olunsun. Əgər cümlənin mübtədası, məsələn, burada the girl yox, she yazılmış olsaydı, yəni mübtədanın yerinə şəxs əvəzliyi, üzr istəyirəm, ismin yerinə şəxs əvəzliyi olsaydı, yəni cümləmizin mübtədası isimlə yox, şəxs əvəzliyi yəni ifadə olmuş olsaydı, inversiya yarada bilməzdi. Dördüncü punkti ondan ibarətdir ki, biz yenə də full inversiondan danışırıq hal-hazırda. Yəni, feilin mütləq hər bir hissəsinin hamısının mübtədanın önünə keçməyi. Ya əslində, burada yer zərfidir. Amma əgər here vurgulamaq məqsədiyle, yəni, budur, məsələn, deyirəm, here are my notes, yəni budur mənim qeydlərim və yaxud da here comes my son, budur gəlir mənim oğlum desə, yəni budur işarə kimi ifadə eləmək istəsə, o halda here-ni əvvəldə yazıb inversiya yarada bilərik. İnversiyanı da yenə necə yaratdı? Mübtədanın önünə feilimizin bütün hər bir hissəsini keçirtmək şərti ilə. Sonra vasitəsiz nitqdə inversiya. Vasitəsiz nitqdə inversiya necə yaranacaq? Ümumiyyətlə, vasitəli və vasitəsiz nitq, yəni direct-indirect speech öyrənmişdik biz. Burada, məsələn, belə bir cümlə yaza bilərik ki, Mr. Brown said you are quite right. Yəni, cənab Brown dedi ki, sən tamamilə haqlısan. Amma əgər mən yəni, deyilən hissəni, deyilən ifadəni əvvəldə yazıb, sonra deyən şəxsin adını vurgulasaq, bu halda inversiya baş verir. You are quite right, said Mr. Brown. Yəni, bu hallar da mümkündür. Yəni, bu mütləq deyil də, yəni, belə mütləq ki, eləyim bunu. Yəni, istəkdən asılı olaraq yaza da bilərik bu şəkildə inversiyalı və yaxud da yazmaya da bilərik. Keçək ikinci müddəamıza. İkinci isə partial inversiyondur, yəni, cümlənin köməkçi feili və yaxud da modal feilinin cümlənin mübtədasının önünə keçərək yaratdığı inversiya. Yenə də deyirəm, cümlənin bütün feili, əsas feili cümlənin önünə keçəndə, mübtədanın önünə keçəndə, özür istəyirəm, olacaq full inversion, yəni tam inversiya. Amma hər hansı bir köməkçi feilin mübtədanın önünə keçməsi ilə yaranan inversiyaya isə biz partial inversion deyərik. Baxaq indi. Ümumiyyətlə, bunlardan biz hardly idi, hardly when, scarcely when, no sooner than. Burada scarcely when iki dəfə qalıb, bunu birini silək. Aha. Burada nə baş verirdi? Yadınızdadırsa, past perfect tense formunda bunların adını çəkmişdim ki, burada inversiya baş verir və hardly hissəsində past perfect, digər hissəsində isə, yəni budaq cümləsində isə past simple tense form qeyd olunur. Baxın, hardly, scarcely və no sooner-ni qeyd eləmiş, amma barely when-lə danışmamışdıq. Eyni məsələdir. Baxın, bu üçünü də eyni yadınızda saxlayın ki,
when, and no sooner than da cümlənin baş cümləsi hissəsində, yəni hardly, barely, scarcely and no sooner düşən hissəsində inversion yaranır. İnversiya da necə olacaq? Sadəcə past perfect-ə aid olan köməkçi feilin cümlə mübtədasına nın önünə keçməyi şərti ilə. Ondan sonra bəzi zərflər var ki, zərf və yaxud da zərf birləşməsi ilə olan inversiyadan danışmışdıq. Yəni, görsüz başlığında yazmışam inkar zərf və zərf birləşmələri ilə. Burada artıq məsələ necə olacaq? Məsələn, never or lately, üzr istəyirəm, seldom, rarely, nowhere, sorry, little, not only, but, not only, tək özü, not until, since, nowhere, no else. Bunları cümlənin müddəasından öndə, yəni əvvəldə yazmaq istəyiriksə, ehtiyatlı olarıq. Yəni, məsələn, mən never ilə başlayıram. Məsələn, bu cümlənin aidi şəkildə də yaza bilərdiniz ki, məsəl üçün, she had never seen such a beautiful sight before. Bu şəkildə deyə bilərik, amma biz inversiya ilə eləyiriksə, never-ni əvvələ keçirdirik. Köməkçi feil onun önünə, sonra mübtəda, sonra feilin qalan hissəsi. Sonra, seldom. Seldom ilə də başlayıram cümləni. Seldom do we see. Eyni şəkildə köməkçi feilimiz keçdi mübtədanın önünə. Rarely də baxın, will keçir mübtədanın önünə. Nowhere have I ever had such bad service. Yəni, başqa heç bir yerdə belə pis bir xidmət görməmişdim. Yenə də yaza bilərik. Sonra little man olan, məsələn, little did he know. Az, çox az bilirdi o. Və yaxud da ki, not only but also ilə başlamaq istəyirəmsə, yenə də baxın, bunların inversiyasız versiyası da var. Mübtəda əvvəldə gələ bilər. Amma inversiyalı versiyası da var. Hansı ki, bu zərfləri, inkar zərfidir. Bunların hamısı mübtədanın önünə keçirdə bilərik və o halda artıq cümlənin içində mübtədanın yeri köməkçi feilinə dəyişəcək. Yəni, birinci köməkçi feil gələcək, sonra isə mübtədamız. Bir də ehtiyatlı olaq burada. Baxın, mən niyə burada ikinci hissəni qara ilə vurgulamışam? Çünki not until-dir, sonra not since-dir. Burada baş cümlə, yəni not until, not since-dən olan hissədə yox da, digər cümlədə, baş cümlədə, yəni inversiya baş verəcək. Nowhere-dən bayaq danışmışdım. Nowhere else can you see this beautiful scenery? Yəni, sən başqa heç bir yerdə belə qəşəng mənzərə görə bilməzsən. Sonra, only üstə gələk zaman bildirən ifadələr olarsa, only zaman bildirən ifadələrlə, məsələn, only after ola bilər, only when ola bilər, only later ola bilər, then ola bilər, only the next day, only once fərqi yoxdur. Yenə də inversiya artıq yaradarıq. Burada da bir dənə ehtiyatlı olaq. Baxın, only after ilə only when-də inversiya ikinci tərəfdə, yəni baş cümlə hissəsində, amma only later, only then, only next day, only once hissəsində isə inversiya ilə only later, then, next day and once yazılan hissədə baş verəcək. Məsələn, birinə baxaq. Only the next day did I feel the pain in my leg. Yalnız sonraki gün mən ayağımda ağrını hiss etdim. Və yaxud da only once you have seen her, will you understand me? Yalnız sən onu bircə dəfə görmüş olsaydın, məni anlayardın. Sonra only ilə digər ifadələr, yəni burada niyə only ilə ayırmışıq? Çünki baxın, burada zaman bildirən ifadələr, digər ifadələr only this way or only by. Məsələn, only in this way could John earn enough money to survive. Yəni, yalnız bu yoluna Jane həyatda qalmaq üçün pul qazana bilərdi. Baxın, burada da Kuldun John'un əvvələ keçməyi artı inversiyanı yaratmış oldu.
Sonra only by working extremely hard could we get success. Yani yalnız şiddetli derecede çok işlemeyle biz uğur elde eləyə bilərik. Bu da bu şekilde. Diğer hallarda, mesela in no way, on no account, bu hallarda da inversiya baş verir. Mesela deyirəm ki, in no way do I agree with what you are saying. Yani heç bir yolla, heç bir halda, heç bir təqdirdə sənin dediğinle mən razılaşa bilmərəm. On no account should do anything without asking me first. Bu da on no account, yani under any circumstance şeklinde de olabilir. Bu heç bir təqdirdə yani. Sonra if conditional ile zero conditional, first, second, third, mixed type, yani if'le başlayan ve içinde to be'nin tek forması, sonra perfect tense forma uygun gelenler farkı yoktu. O hissede ehtiyatlı olun, sadece if'i atırıq, if omit olunur, düşür ve köməkçi fiil keçir mübtədənin önüne. Bu şekilde biz inversiyanı yarada bilirik. Baxın, normal versiyası ne deyir? If I had been there, this problem wouldn't have happened. Yani bu third conditional'dı. Yani üçüncü past perfect'e ait olan conditional formadı. Sadece olarak neyin dedik? Sadece olarak if'i attı, had'i de keçirdi mübtədanın önüne. Sonra gəlin bunu da bu şekilde renkleyelim ki size daha nəzərə çarpan olsun. Eyniyle bu hissede de inversiya baş verir ve orada ifin düştüğü hallar olur. Orada inversiyalar mütləqdir. Sonra yadınızda mixed test formasında so such sonra so that formalarını keçəndə aslında, yani bu cümlede mütləq deyil ha, inversiya eləyək. Yani inversiya mümkündür. Başa düşürüyor onu. Yani so beautiful was the girl that nobody could talk of anything else. Yani the girl was so beautiful that nobody could talk of anything else. Yani kız öyle güzel idi ki hiç kəs artık ondan hiçbir şey danışabilmədi. Hem normal versiyası hem de inversion olan versiyası görünür. Her iki cümle, iki misal var burada. Burada da normal versiyasıdır. Sonra inversiya deyəndə, yəni tək ağlımıza istisnalarla olan inversiya yox. Məsələn, qısa cavablarda öyrəndiyimiz, məsələn, so do you, nor did they, neither must we. Yəni, yadınızda so do I deyirdi ya, orada deyirdi ki, do mübtədanın önündə. Baxın, bunların özü də inversiyadır, yadımızdan çıxması. Yəni, inversiya olan cümləni seçin deyəndə bunları da götürə bilərik. Və yaxud da ki, cümlədə, sual cümlələrində, köməkçi feili mübtədanın önünə keçməyi inversiyadır. Məsəl üçün, o qədər inversiya, məsələn, deyir ki, present perfect inversion, yəni indiki bitmiş zaman inversiya. Yəni indiki bitmiş zaman inversiya nə zaman mümkün olar? Sual cümləsində have-in mübtədanın önünə keçməsi ilə və yaxud da future simple inversion deyə bilər sizə testlərdə. Onda will keçir mübtədanın önünə. Yəni hər bir zamanın sualında köməkçi feilin mübtədanın önünə keçməyi, modal feilin mübtədanın önünə keçməyi inversiyadır. Deməli biz feili mübtədanın önünə keçirtməyimiz inversiya yaradır. Həmin feil əsas feil də ola bilər, köməkçi feil də ola bilər. Lakin bir də fronting anlayışı var, yəni önünə keçmək. Nəyin önünə keçəcək? Əgər hər hansı bir cümlədə mübtədadan fərqli cümlə üzvünün mübtədanın önünə keçirdiriksə, o adlanır fronting. Bu nə işə yarayır? Fronting nə işə yarayacaq? Fronting xüsusi vurguladığımız bir cümlə üzvü olar cümlədə, vurgulamaq istədiyimiz daha doğrusu. Onu mübtədanın önünə keçirdirik. Baxın, qarışdırmırıq. Feili mübtədanın önünə keçirdiriksə, o inversion adlanır. Feildən fərqli olan nitq hissələrini mübtədanın önünə keçirdiriksə, həmin cümlədə artıq, baxın, she thinks
fərqi yoxdur. Və yaxud da she sings. Baxın, yenə də mübtədə xəbər ardıcıllığı doğrudur. She sings beautifully. O qəşəng oxuyur. Beautifully she sings. Yəni, beautifully-ni vurğulamaq istəyirəm. Ona görə də onu keçirdərəm mübtədən önünə. Bunu adlandırarıq fronting. Və yaxud da you come down. Down you come. Yəni, down-u artıq vurğulamaq istəyirəmsə, keçirdərəm mübtədən önünə. Yəni, bu fronting feildən fərqli nitq hissələrinin mübtədanın önünə keçməsi adlanacaq. Amma feilin mübtədanın önünə keçməsi isə adlanacaq inversion. Bizdən çıxartmayaq. İnanıram ki, video yararlı olar sizə. İnversiya mövzusuna aid ehtiyatlı olmaq lazımdır. Hər birinizə uğurlar arzulayıram. Diqqətinizə görə minnətdaram. Təşəkkür edirəm.